Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkədə həyata keçirilən sosial-iqtisadi inkişaf prosesləri bölgələrdə xüsusi canlanma yaradıb. Regionların inkişafı ilə bağlı həyata keçirilən dövlət proqramları ciddi nəticələrin əldə olunması ilə müşahidə olunur. Bu prosesdə Qazax rayonunun da xüsusi yeri var. Son illərdə dövlət başçısının Qazaxa etdiyi səfərlər, rayonda sosial-iqtisadi və infrastruktur layihələrinin icra olunması ilə bağlı imzaladığı sərəncamlar indi bu bölgəmizi də inkişaf məkanına çevirib. Oktyabrın 19-da Prezident İlham Əliyev Qazax rayonuna gəldi. Dövlət başçısı xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsini ziyarət etdi. Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov, Ulu Öndərin abidəsinin ətrafında salınan Heydər Parkında aparılan abadlıq və quruculuq işləri, həmçinin son illərdə rayonda görülən işlər, həyata keçirilən layihələrlə bağlı Prezident İlham Əliyevə məlumat verdi. Azərbaycan ən qədim insan məskənlərindən biri sayılır. Ölkəmizin hər bir göşəsi maddi mədəniyyət abidələrinin yarandığı və inkişaf etdiyi qədim insan məskənlərindən olub. Bugün Respublikamızın bir sıra bölgələrində aparılan geniş miqyaslı arxeoloji tədqiqatlar əhəmiyyətli maddi mədəniyyət nümunələrinin aşkarlanmasına səbəb olub ki, bu da Azərbaycan tarixinin qədimliyini bir daha sübut edir. Aşkarlanan maddi mədəniyyət abidələrinin qorunub saxlanması və gələcək nəsillərə ötürülməsi də mühüm əhəmiyyət kəsb edir. Bu istiqamətdə tarix diyarşünaslıq muzeylərinin fəaliyyəti xüsusi məna daşıyır. Bu, ondan irəli gəlir ki, ölkəmizdə mədəniyyətin bütün sahələrinə göstərilən diqqət və qayğı, muzey işinin təşkili və bu sahədə yeni innovasiyaların tətbiq olunması baxımından da diqqəti çəkir. Qazax rayonunda yeni inşa olunan tarix diyarşünaslıq muzeyi də qədim maddi mədəniyyət abidələrinin qorunmasına xidmət etməklə özündə məhz bu prinsipləri nümayiş etdirir. Rayonun mərkəzində inşa olunan və ümumi sahəsi 1728 kvadrat metr olan muzey xüsusi dizaynla tərtib edilib. Prezident İlham Əliyev Qazax rayon tarix diyarşünaslıq muzeyinin açılışında iştirak etdi. Muzeydə müstəqillik tariximizə xüsusi yer verilib. Müstəqilliyimizin banisi olan xalqımızın ümummilli lideri Heydər Əliyevin və Prezident İlham Əliyevin həyat və fəaliyyətini əks etdirən fotolardan ibarət guşələr qurulub. Qeyd edək ki, 1984-cü ildə Azərbaycan Mədəniyyət Nazirliyi tərəfindən Qazax Tarix Diyarşünaslıq Muzeyinin yaradılması haqqında sərəncam verilib və 1986-cı ilin mart ayında Novruz bayramı ərəfəsində Tarix Diyarşünaslıq Muzeyi fəaliyyətə başlayıb. Ölkəmizdə muzey işinin yüksək səviyyədə təşkil olması, bu sahədə daha modern layihələrin tətbiq edilməsi, ən əsası da əhali, xüsusilə də gənclər arasında tariximizə marağını artırılması ilə bağlı həyata keçirilən tədbirlərin geniş vüsət alması, Qazax rayon Tarix Diyarşünaslıq Muzeyinin də fəaliyyətinin yenidən təşkili, muzeyin təyinatına uyğun yeni binada yerləşdirilməsi zəruriyyətini yaratmışdı. 2015-ci ildə tikintisinə başlanan muzeydə bu ilin oktyabrında inşaat işləri başa çatdırılıb. Ekspozisiyalarda Qazaxın tarixi, bu ərazidə tapılan qədim əşyalar, ümumiyyətlə rayonun həyatı ilə bağlı məlumatlar toplanıb. Ekspozisiyalarda daş dövründən başlayaraq orta əsrlərlə daxil olmaqla bu bölgənin təşəkkül tarixini əks etdirən maraqlı əşyalar sərgilənir. Bundan əlavə, muzeydə Qazaxdan çıxan məşhur insanlar barədə məlumatlar, bu ərazilərdə yayılan sənətkarlıq nümunələrinin geniş çeşidi qonaqlara təqdim olunur. Muzeydə Qazax xalçaçılıq məktəbinə xüsusi bölmə həsr olunub. Burada Qazaxda toxunan qədim xalçalar böyük maraq doğurur. Buradan da görünür ki, zəngin tarixə malik Qazax tariximizin bir çox səhifələrinə işıq salmaq, onları öyrənib üzə çıxarmaq, həm də mədəni irsimizin bir sıra maraqlı məqamlarını öyrənmək baxımından mühüm əhəmiyyəti ilə seçilir. Bunu Qazax rayon tarix diyarşünaslıq muzeyində qorunan eksponatların sayından və əhəmiyyətindən də görmək olar. Muzeyin mansar hissəsində kitabxana, sərgi zalı, yeməkxana və müxtəlif tədbirlərin keçirməsi üçün nəzərdə tutulan konfrans zalı da yaradılıb. Bir sözlə, muzeydə olan eksponatlar antik dövrdən tutmuş son dövrədəki böyük tarixi mərhələni əhatə edir. Milli mənəvi dəyərlərimizi əks etdirən eksponatlar muzeyə gələn ziyarətçiləri heyran edir, rayonun tarixi haqqında geniş məlumat verir.